Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Ay, salamlamanı başlamıq. Salam aleykum. Davam elə. Bu gün sabah kanal açarsan, bir şey eləməlisən. Açam da zat deyiləm, gəl buradan keçək. Gəl buradan keç. Gəl, normal salamlama eləmiq. Üzünə nəhlət. Ah. Mən belə eləsəm altda qalsa nə olacaq? Heç nə olmayacaq. Nəysə, bu xiyar salamlayası deyil, çünki normal salamlamağı bacarmır. Trigintoseptem kanalına xoş gəlmisiniz. Hansı oyunu oynayırıq, Mag? It Takes 5. Keç qabağa. Abla, klonlu və... Olmur axı klon qoymaq. Nətər olmur? Bax, belliyirsən, saxlayırsan, klon qoysan. Olmur da, klon qalmır. Elə. İndi elə, klon olur. Ay ki, klon sənin son ürədiklərini təkrarlayır. Bıraq. Görsən, amıqdır klon. İndi qoy klonu. Bax, indi heç nə eləmə. Bir şey düşmədim. Niyə eləmirsən amıq? Bəlkə yani zamanı boynu... yavaşlamalısın. Hə, yavaşlatmıram, tupoy, geri çəkirəm. Özü sən klon qoymalısın, mən yox. O dedi hətta oyuncu. Klon qoy indi. Klon qoy. İndi olur klon qoymaq. Yox, düymə işləmir. Dəqiq. Sağ düymə ilə qoyuram. İndi çıx, təzdən. İndi çıx buradan qoy. Qoy. Heç nə eləmə. Özün tərpən. Eləmə deyirəm, eləyirəm. Öləmirəm də, tərpən deysən, tərpəndim. Bir dəqiqə, tərpən, bax, bura gəl, bax, bura gəl. Burada klon qoy. Gəl bura. Gəl bura indi. Hə. Klon heç nə eləmir indi. Yox. Bunun bir funksiyası yoxdur. Olmalı da axı. Qoyun kimi baxır prosta. Ola bilməz, nəsə eləməlidir klon. Bəlkə mən bunu, mən necəsə kontrolu buna keçirdirəm. Azər. Elə, tupoy. Özdə belə yox, bir sən necə eləmək lazımdır? Orada durmalısan qapıda. Qapıda durursan, qapının ağzında dur, amma. Aha. Köpəlin texnologiyası. Köpəlin texnologiyası. Ala bu şeydir də, adını sən denən. Minato'nun texnikasıdır. Minato'nun teleport texnikası. Ala indi. Deməli diqqətlə qulaq asmaq lazım idi. Hop. Bəs yadımızdan çıxıb. Hə, çünki nə vaxt oynayıb? 3 gün də deyil, 1 həftə zad olar. Nə 1 həftə? Ay 4 gün, bazar günü oynamışdı axırıncı. Artıra-artıra gəzəsən bu dəqiqə bax. Yox. Bazar günü idi amma. Ay sənlə deyiləm ölməyə yox qışqıran. Ölməyə yox qışqıran. Ölməyə istefa. Gözləyin, nə almaq lazımdır burdan? Kaş bilsəydim. Oy! Dayan! Deyəsən, sən orada nəsə eləməlisən. Nəsə, bir dənə klon qoydum ora. Mənim gücüm elə də güc deyil, brat. Sənə vaxt dayandırma şey verir. Mənə... Vur! Bunu yuxarı çəkdim. Aa, gözlə onda gəlirəm. Gözdə gəl. Yuxarı çəkməkdə mənası nə idi? Mən tullanacağam qarşı tərəfə. Mənim yanıma? Yox, o birisi tərəfə. Gözdə. A, o tərəfdən gəlməmişdik biz. Ha. No, hoppanda üstün. Yox, mən aşağıda klon saxlamalıydım. No. Burdan sonra hara? Gözdə. Bəlkə mənim yanımda saxlamalıydın. Qapı buradadır çünki deyəsən, yox. Bir də saxla onu. Tullana bilərsən o gün, davay. Dayan. Mən belə eləyəndə nə olur? Hoppanda üstün.
Aha, qapı oradadır. Qəşək. O, deyir, impressive görünür. Olmasaydı olar deyəsən. Olmalıymış. Hə, klon olmamalıdır, zamanda geri salmalısın onu. Dəqiq. Get, get qartalı. Ha, olur, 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 olur. Gəl, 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 gəl. Gəlib nə pox yiyəcəm, bax orada. Keçəsən qabağa da, tupoy. Gözdə görüm. Mən bunu saxlayıram, sən keçirsən. Keçdim, hara keçin burdan? Hə, klon bıraxdım, tutaq ki. Nə varım indi? Öl. Bırax görüm indi onu. Yıxılacaq. Bırax. Yıxılacaq. Qoy yıxılsın. İndi bax. Ha, orada qoymuşdun sən. Bax, gördün köpoğlun texnologiyasını. İndi zamanda geri çək. Mənə xeyr oldu. Ayda. Gördün. No, gördün. Aha. Getdik. Qapını açdım, davam edir heykəllər. Ya yox. Niyə davam eləmir? Orasını bilməm. Amma ora getməliyik, orasını bilirəm. Hə, orasını mən də hiss elədim. Aa, sal aşağı. A, yox, salmağa ehtiyac yox. Aşağıda da onsuz da aşağıdadır. Yuxarı çəkirdim mən. Aa! geri çək görüm onu. Çəkdim, çəkdim. Bunu götürmək lazımdır məncə, gözdə. Nə götürmək, ha? Xiyar. Yox. Ha, düzdür bax, attı məni qabağa. Neyim indi? Bilmirəm nə qaydın, amma məni qabağa attı. İndi dayan. Qabağa get. Qabaqdakını zamanda geri çək də. Ha, onu da eləmək olur. Ha. Hə, indi sal aşağı. İndi ona bax, bir də qaldır. Həh. Hə, bu... Hə, yox, ya! Fuck you! Qaytar, hə, qaytar. Sal aşağı. Çox şey eləyiblər, görmədim. Daha doğrusu, həcmi hiss eləmədim bir anda. Bir şey deyim, bu qoca burayı da oxşuyur. Sən öl. Zamanda geri sal, üstünə çıxsın, nəm, nə. Bunlara xara, hə. Hə, düzdür. Xatırladım ki, burada missiyada bizə lazım idi, daha doğrusu. Doktor Hakim demiş, heykəlləri sonda, bir yerdə işləməklə heykəlləri bir yerə gətirməkdir. Bax, görürsünüz, sonda. Bax, görürsünüz, yavaş-yavaş yaxınlaşır. Əslində görünmür burdan, yalandan basıram. Aha, bu düymələr. Bir yerdə basmalıyıq bəlkə. Aa, yox. Yox, bizə burada üçüncüsü lazımdır. Hani üçüncü? Bax, dur orada düymədə. Düymədə dur. Durdum. İndi gördün, açıldı. Qəşəy, mən də bunun zamanında... Zamanı geri çək, mən duracam üstündə, tullayacaq məni. Davay, 3-2-1. Qəşək. Aha. Getdilər hala yerin altına. Uyda, bu nədir? Big Ben? Big Ben, zaman da, yəni şey. Big Ben hansısa zamanın ifadəsidir, həmişə hər yerdə Big Ben olan yerdə zamanı ifadə edir. Bu nə kuklalarda, nə? Nə, uca itirdi onları. Deyən, mən arvadı tərdüçüm eləməliyəm. Bilmirəm. Kitab peşini demədi axı, əgər bunları interesək nə eləməliyik. Yəni, deyir, boş-boş danışırdı zaman haqqında prosto. Sən ona razılaşdın. No. Rəddini. Heç vaxt evdə olmursan. Sən həqiqətən düşünürsən ki, evdən qıraqda olmağı mən seçirəm? Bilmirəm. Sadəcə belə alınır. Çoxdandır. Bax, mənim seçimim deyil bu. Nə demək istəyirsən? Mən öz işimi itirdim və hər şey itirəcəydik. Hə, işimi itirsəydim, hər şey itirəcəydik. Yaxşı. Amma sən olmayanda...
Biz de yokuq. Bizi de itirirsen. Oh. Gedənlər təqib eləyək. Bilmirəm niyə, bilmirəm niyə. Bizi amma bir ingilisi, rusca yazılmışdı, niyət nas. Yəni biz de yokuq. Ciddi sən, tərcüməni başqa cür eləyiblər. Məndə tərcümə elə deyildi. Məndə tərcümə oydu ki, deyir ki, mən işimi itirsəydim, hər şey itirəcəyik. Yo, biz de olan. Onu, hə. Sonra da deyir ki, deyirsən işdə ola bizi itirirsən amma. Yəni tərcümə olaraq elə yazılmışdı ki, amma deyir ki, orada olanda deyir, deyir ki, sən yaxında olmayanda, когда тебя не рядом, нет нас, belə demişdi. O səhv tərcümə eləyiblər də, biraz düzgün tərcümə eləməyiblər. Yox, get şeyi vur, knopkanı bas. Ha, mən sən knopkanı. Aa, yox, tərsinə, tərsinə olmalı, tərsinə olmalı. Sən onu qaldırmalısan, mən basmalı. Fərqi çoxdur. İndi sən düyməni basmalısan. Yo. Diyan. Düyməni bas da. İndi ged o birisi tərəfə sən. Ha, görsən mən içəridə qaldım. Ha, necə? Ha, bildim. Haber eləyirəm. Düyməni... Yo, yo, klon qoy, klon qoy. Get birinci o birisini vur, sonra klonunu şeylədə, teleport elə. Aa! Davay. Klon teleport elə. Qaşay, qaşay, yox, beynin işləyirmiş, beynin var imiş, geri sözümü aldım, beyinsiz deyilsən. Prosta Mark, ora davam eləməmişdən əvvəl bəlkə bir şəhəri incəliyək. Ayda, hey. Nə bax, burada belə platform var. Septim, mahnıya gəl. Mahnı çox cooldur, biraz şey stilindədir, Harry Potter. Britanskidir, nə gözləyirdim. A boy who lived, come to die. Aha, burada nəsə vaxt şey eləyə bilirəm, septim, gəl bura, gəl bura, gəl bura. Bilirəm də, amma burada mən mini game-lər axtarım. Damlalar gəlir. Yağış. Aa, orada fikir ver. Yağış baş verir burada. Mən belə eləyirəm, sən də suları nəsə şey eləməlisən. Hə, o göz söndürməliyik də şeyləri. Gəkim elə söndürək yangını. Ha, sən deyirsən ki, yangın var indi. Aa, şəhərdə yangın baş verir. Aha, okey. Uğraşdı nəsə başa çıxdımsə. Elə arasında. Gəl bura yanıma, mənim yanıma gəl. Gör burada nəsə eləyə bilirsən ki, yangın sönsün. Ha. Deməli, deyir onların bizə köməyə ehtiyacı var. Ha, vot, vot, orada rəkaq var. Qəşək. Aa. Nə qəşək tema də? Davay, davay. Aaa, şeyin qabağını kəsiblər, fikir ver. Aaa, bu sujetli şeydi. Aaa, köpoğlun temasına bax, ya siz fikir mədə. Biz elə bir şəhəri incəliyirik. Mən bu dəqiqə bilsəm nəyə baxıram? Baxıram, görüm haradasa mini game varmı? O tərəfdən gəlmiş isə... Yox, mini game olacaqdır burada. Məncə olmalıdır. Tapdım, mini game tapdım, gəl bura. Harda? Mini game deyil, şeydir. Gəl bura, yanıma gəl. İndi yenə belə eləyəcəyik, sonra sən demək sujetin zirzibirlərdən biriymiş. A, deyəsən, hə. Deyəsən, ha, mini game tapdım. Hani, gəlim yanına. Horse derby. Gəl bax, deyir, Cody. A, at yarışı. Məzələn sən. Sən öl, gəl. Demək ki, vaxtında knopkalar bax. Ayda, timing itisi ucuzdum. Jump, crouch. Yaxşı. Yo, jumpdır, bir də ki... Qoy görək. Ah! Ah! Google, şey, Google... Nədir? Yox, Google səndən deyiləm. Nə? O, dinozavr söhbət var, odur. Hə. Ona oxşuyur da. Orada elmək yox idi. Orada var, yoxdur ki, elmək. Elmək var idi dinozavr oyunda. Nə bilim. Yox, nətər ayıldım axı. Hə, uddum. Sən uddun, sən uddun, mal, sən uddun. Çox asandı, çox balaca dözdü. Hə, yenəsiz, yenəsiz oyundu. Hə, gedək. Bu nədir bəs? Bir dəqiqə, bu nədir? Balaq tutma. Bu da başqa bir oyun. Bu imin şeyin içindədir. Hə, oyunun içində. Hə, deyir, biraz balıq tutaq. Aha.
Aha. Eyni basmaq lazımdır tez-tez. Aha. Nə tutura? Boşka tapdım. Mən də işıq tapdım. Dur, süpür burdan. Narax, biraz balıq tutmağa çəhd eləyək. Məncə nailiyyət verəcək. Üzü eləyirəm. Sənə verəcək. Əslində hə. Bir dənə tapdım, nəsə tapdım, nəsə tapdım. Mənə bax, məndə şeydir. O, balıq tutdum. Şey eləyirsən. Mən... Bilmirəm nə tutdum. Mən balıq tutdum. Maraqlıdır. Neçə dəfədən balıq. Sonra? Mənə də balıq var, mənə də boçka. Mənə maraqlıdır neçə dəfədən sonra nəsə nailiyyət verəcək. Bəlkə nəsə tapmaq lazımdır ki, nailiyyət versin. Ola bilər əslində. Bəlkə də nailiyyət zad yoxdur, prosto boş bekar vaxtımız. Ola bilər. Gəl gedək vaxtımız azdır. Bu nədir? Gəl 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 vaxtımız azdır. Yaxşı, o da düzdür belə baxanda. Hə, qoyun sürə bilirəm buna bax. O, özün özünü sürə bilirsən, nə zor. Ha, tax şirin bir gəl bura. Şirin qızaqlıq qoyuna. Gəl bura, mən tullandığım. İnək də sürə bilirəm. Gəl bura. Görərə tullandıram. Hell Tower. Mən daha yaxşı mini game istəyirəm. Sol, sola get. Eyni anda 1 2 3. Ha, mən basmadım. Yox. 3 2 1 2 2 1. Aha. Bu nədir? Ayda, Helix Jump'ın tərsi. Bu nədir? Wow. Bu Hello 3D platformer. Bu nədir? Ayda, kamera... Heç rahat deyil, hə? Hmm. Çox pis kameradır. Aha, yıxıldım. Buna 100% nailiyyət verəcək, ona görə istəyirəm. Keçmək. Ay da. Kamera follow eləyir deyə problemdir. Ay binə. Binədən nə istəyirsən sən? Söy söymək olmadıq kanalda, nə edeyim? Hə, düzdür, nə olsun. Əslində arada icazə verə bilərəm bilə sözünə. Arada mı? Oğraş. Tamamilə razıyam, oğraşdı. Hadi bilmirəm hara tullanım. Mən deyəsən çatdım. Ay da nətər? Yox! Dur süpür burdan, dur süpür burdan. Oynamıram. Ay da mən də lap əvvələ düşdüm. Ağzında Hell Tower deyirsən. Bu şeydir, Getting Over It kimidir. Yox, xiyara bax, ə! Çatdım, ə, deyəsən. Burdan sonra hara? Ah, tutdum temanı. Ah! Yox! Hmm, biz dəyək bunu istəyirik. Mən istəyirəm! Challenge, bled! Bunu da bax, mümkündür. Sürətli olsan, hə. Yox! Bu haqqı necə keçirlər bunu? Zaman mən dayandıra bilirsən, Mak. Kaş ki. Edib. Buna bax, ikinci dəfə yenə. O itənlərdə deyə problem. Yekədə. Yox, itənlər. İtirlər deyə, keçmək yolunu bilmirəm, yoxdur yol. Mən xalturadan istifadə edəcəm, bilirsən. Nə xalturası? Görəcək, göstərəcəm. A, bax! Dur, dur, dur burdan. Gəl, nə oldu, Burad, nə oldu? Keçənmədin, nə tez pes elədin, Burad? Burad, sənə belə bir şey deyim. Vaxtımız azdır. Bəsti, vaxt onsuda həmişə azdır, Burad. Həyatın qanunu. Bir də mahnı çox qəşəkdir. O yox olanlarda deyə problem, yox olmamalıdırlar onlar. Vaxtında çox tez yox olurlar. Aa, mən aşağıdayım, bış elə bildim mənim yuxarıdakı, sən demə sən imişsən.
Sonra deyirsən mən tupoyum. Tupoysan olmağına, yəni o dəyişmir vəziyyətin o. Bunların Dak gözdə. Ayda düz düşmüşdüm. Niyə özümü aşağı sallam? Deyə bir yarım saat də vaxt getsə mən o başa çıxacam. Mən xeyri yox deyib. Bu mənim üçün challenge-dir bu gün. Sən Tırkaya rahat gedirsən, hesabdım. Tırkaya rahat getmirəm, özdə hər şeydə getmirəm. Çox yaxşı bilirsən məncən. Tırkasına niyə gedirsən? Bax, bu xiyar oyunu Tırkasına niyə gedirsən? Üzündə nəhlətdə bu oyunun. Bunu belə eləyirsən, Makı. Bax, belə qoysan klonu. Ay bilə, o da havada qal. Allah, nə oldu hə? İlə də istifadə eləyəcəm. Oyun sən ki, bu tupoy deyil. Xaltur adam, Murad. Oyun sənin kimi tupoy deyil, başa düşsən. Bu arada bir dənə də mini game tapdım. Mini game sənə özün bildin neynəsin. Murad, problem nədir? Yuxarı bəlkə dondurmaq lazımdır. Bəlkə vaxt necəsə dayandırmaq olur. Səncə olsaydı mən bunu bilməzdim. Burada yazılır da vaxt dayandırmaq olanda. Haki. Üzündə nəhlət bu oyunun. Oynamaq istəmirəm. Murad, pes elədim mən. Nə oldu hə? Mən keçəcəm, mən keçəcəm. Gəl bura, ikinci oyunu gördüm. Yarım saat vaxtım alsa belə keçəcəm. Gəl, gəl, gəl. Nəsə oradan itodur ya orada. Nəsə çatmır orada nəsə. Sən beynin çatmır. Çatmayan budur. Gəl. Nə? Bubble-lar davam elə. Vur görüm redini. Redi gəlmir baxın. Ha, bu. Yox. Bu nədir ki? Aa, bildim bu nədir. Ooo, sürətli yarış. Erkin yabas mı? Hə, yəni mən səndən test satmalıyam, hə? Mən öldüm nəysə, uddun sən. Hə, mən uddum. Qəşək, görsən, uzun hə, çünki. Görsən içimə soxub oynaya bilirəm. Yox, o ki içimə soxmadım, boş-boş danışıram, onda öcək poxu çıxır. Mənim sarım hanı heç bilmirəm, tez uddunam, mənim sarım yoxa çıxdı. Ona bax. Gəl bir də oynayaq, mən ləzlərdim. Uhu. No limbs lost. Gəl bir də, gəl bir də, gəl bir də. Mən o ürəyim şeytan qalasında qaldı ya. Onun başında nəsə var. Məncə o boşuna elə çətin olmaz. Məncə bu video ancaq bu xiyar-xiyar mini gamelərdən ibarət olacaq. Xeyr ola! Aaa, bu dəfə sən uddun. Niyə? Çünki mən yolumu azdım. Ah, mən də öldüm. Ay, gəl, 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 odasın. Gəl, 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 oda bilərsən. Aaa, suya düşəndə ölürsən. Nə bilmişdin? Elə bilirdim, yox, heç nə olmur. Sudur da, su aydınlıqdır, niyə ölürəm? Burad, sudan sorur. Yəni, yaxşı ki, demədin aydından soruş. Aydan. Ya, tərəfə. Bir dəqiqə, mən bu şey düşmədim. Aa, buradır. Aa, uddun sən. Elə bildim, bura girmək olmaz. Elə bildim, mən... Digit. Bilsən də məsələdir. Mən elə bildim, ora girəndə öləsən. Çünki mavi rəkdir, elə bildim, sudur. Ona girə, ora girmədim. Nəsə, gəl, o şeytani qalaya minməliyik. Minməli yox, keçməli. Aha, bir dəqiqə, burdan da eləmək olar deyəsən. Yox, yoxladım. Hə, mən elədim. Nətər elədim? Yuxarıya gəl.
Yox, mən daha hardcore. Ay binə. Gəl bura. Mən daha hardcore istəyirəm. Ne bak, gələt nələ. Mən hardcore istəmirəm. Oyunu qırdım. Şo. Qırdı ne qırmağına? Sonra nə pox yedim? Mən də buraya qədər gəldim. Oradan sonra keçə bilirsən? Yox. Ha. Keş görüm oradan sonra nətə keçəsən. İndi bir yolunu tapacaq. Aa, bildim. Bir dənə kənarlarına ya... Mən bildim necə keçmək lazımdır. Aa, yapışır. Deyirəm axı, yapışmalıdır. Əvsə keçdik rahat. Ayda, onunla belə tutanmadım. Bir-bir eləmək lazımdır, bir-bir. Mən iki-iki yoxladım, burada alınmır. Bir-bir eləmək lazımdır. Ayda, kamera elə bucaqdan durdu ki. Kameraya yavaş ki, mən ürək sözlərimi demək istəyirəm bu oyun tərifləyən mag indi şeydir də, yəni. İmini burada kamera çox pis yandırır. Keçdin? Yox! Fuck boyunu. Nə yox! Start. Brat, Dark Souls'da məncə biz bu qədər sövmərik. Brat, gözlə də indi Türkiyə regionuna təzə keçmişik. Dark Souls'u da alarıq. Yox, istəmirəm. Dark Souls, təzə aldığın pultu qırmağa hazırsan. Yox, istəmirəm, brat. Ayda, çox çətindir buralar. Bax, niyə belə bir şey düzəldəsin? Daha adama sual verərlər. Yox! Üzünə nəhrət bu oyun. Oh, yaxşı ki. Mən oynamaq istəmirəm. Yaxşı ki, klon qoymuşdum bura. Nə oldu, bəs sevirdim bu oyunu. Niyə belə bir şey qatsınlar, deyən insanlar? Mırta, əsəb eləmək üçün. Aha, bura çatdıq. İndi buradan sonrası niyə yiyəcək, bilmirəm. Gözdə az qalıb. Soxum içimə gözdə. Ayda, kamera çox pis şeydir burada. Klonunu niyə təzələmirsən, xiyar? Klonunu... Gözdə. Klonun çox axmaq teması var. De, sən öl. Məncə oyunun bu level-ı, bu yeri... Davay, bir dənə qaldı. Yox, yox, sənin anan. Nə gözəl qadındır. Ayda, bilmirəm niyə ağlıma anaklasnikdə o vaxtda prikol var idi. Mama necədir, qaqaş, deyir, bax. Yox! Utan yerə girdi. Bax, buna görə öldüm, bax. Sən çünkü öl. Belə cringe bir şey yanına düşdü. Sən bilsən necə ölümdən qayıtdın bu dəqiqə. Yox! Nə olur, ud, nə olur, ud. Yox, uduzdum. Özdə lap aşağı düşdüm. Zato, brad, ucu yolun yarısını keçmişik. Bilirik necə eləmək lazım. Bəli, neysə, içinə soxub oynamaq lazımdır, prosto bu qədər. Bayaqdan səndən danışıram, o cringe prikolları yada sallam. Gördün mən? Udmaq lazımdır, oyun udmaq. Oyun tanrısı mənə cəzalandırdı. Mən udmaq istəyirəm bunu, şəhə. Mark, gəl bir dənə sneakers ilə mərcə girək də yəni. Kim birinci udacaq? Qoy motivasiya olsun. Ha, razısan? Gələt nərə? Niyə? Çünki mən udacaq. Niyə, brat, mən lap yerdəyim bu dəqiqə. Və bu dəqiqə çıxamıram yenə, dayan. Dayan, septem özünə rahat. Yuxarı çıxmaq üçün şey işlət də. Kanatı işlət. Mən kanat zat istəmirəm, mən adil, ədalətli yolla istəyirəm. Mən istəyirəm ki, 5-ci nöqtəm dağılsın bura çıxana qədər. Ayda. Yes. Zındıra bax, məni çalışdırır. Yes. Kamera çox pisdir burada. Dəhşət. Kamera burada əclafdır. Çox əclafdır. Qəsdən eləyə bilərəm. Təbii ki, qəsdən eləyə bilərlər əslində. Məndə bir dənə qalıb.
Eh, Mark, gerek sniker söhbətini vaxtında razılaşardın. Hələ gec deyil, çöptüm. Hələ gec deyil. İstəyirsən çöptüm. Yox. Dayı. Yo, mən unutdum. Bax gözün dəydi, bax gözün dəydi. Oğlan, bax gözün dəydi. Ən yerə düşdüm. Sən. Bir dənə qalmışdı. Bax gözün dəydi sən. Snickers-dən girəy mərcə. Davay. Hayda, buna bax sən canım. Eynisin de nehlet sen. Oynamak istemiyorum bunu ben. Kamera çok pis. Her şey kameraya göre de gaga. Kamera haraptı brat. Pult haraptı. Pult harap değil. Kamera haraptı. Brat oyun haraptı. Niye böyle oyun şey? Oyun işin olmasın ha. Oyun mükemmel oyundu. Level pisti ha, razıyam ama. Oyun haraptı. Oyun mükemmel. Bayaktan oyunu seyen adam indi deyir. Oyun mükemmeldi. Aha. Septem. Of. Septem'in əsəblərinin içine pox oldu. Septem. Snickers'ı hazır ha. Deyan, o Snickers'ı sənə prosto elə belə yedizdirmərəm. Hayda, deyəsən yedizdirəcəm sizə təki. Az kalır Snickers'ım kalırdı. Kaşay! Septem Snickers'ım elimdi. Kaşay, hoş. O, naliyet mənə geldi ama yenə de. Geldi siz odun. Ha, geldi. Kaşay. Yeah! Neyse, Kaşay, sənə de məndən bir Snickers. Razmeyini dəqiqləşdirmədik deyə ən balacasını alırım. Yaxşı da, yekəsini al. Burad, hərənin razmeyini uyğun da, başa çıksan. Ona göre de mənə yekə lazım, mən hiç boşdurum. Gəl. Sən çünki qoyun boydasan, gəl. Soda bəsdir, partlattın, gəl. Yox, bəs deyil, bu kadar özümü çırmışam. Bak, buradan sonra hara getməliyik? Ən pis bilirsən nədir? Yok. Sen özünü cırırdın bunu keçməkdən ötürü. Amma nəticədə mən keçdim. Burad, həyat elədi də. Özümüzü cırırıq həmişə, amma başqası gəlib həmişə alır əlimizdən. Həmişə cırır. Gəl bura, burada kimiz də lazımıq. Kimiz də lazımıq. Deməli, bu oyun keçirirdim əli ucu axırkən. Aha. Burad, körpünü mən burada şey eləyirəm. Xatırladınsa, şeydir, məktub 4 nəfərlikdir. 4 parsalıqdır. Biz hələ 4 dənə belə şey keçməliyik, 3 dənə. Brat, hara geçsən? Hara geçsən? Bax, mən görarda durmuşam. Orada da o birisi var. 3 2 3 2 1 1 Bə ona vaxt şeydi, mənə deyir vaxt qaytar. Nə vaxt qaytar? Harda deyirsə vaxt qaytar? Bax, bu burada. Qaytar görüm. A, o bağlanacaq 100% bax. Sən burada qoymalısan klon, ay mal. Ki mən onu bağlayım. Körpü qalsın deyə. Hə. Bax görsən körpünü bağlamaq temasıdır. Yaxşı gözdən də. Ha, nə oldu? Yox, ikimiz də basmalıyıq eyni anda. Sonra da sən tez bazar ora getməlisən. Are you sure? Try eləyək də yoxlayaq. 3, 2, 1. Davay, getdin. Aha, mən eləməliyəm və biraz gec elədim. Gə bir də. Dedim də, brat. 3, 2, 1. 1. Getduq. Bir də. 3, 2, 1. Qıttu. Vsö. Qəşəy, alasan. Mən də bunun arxasıca, bax. Mən də. Nə qəşə gözləyirəm. Niyə dirirsən özünü özünün arxadan? Vəv. Dəymə. Mən dirir. Aha. Tut. Davay.
Aa, Big Ben'e bak, Big Ben'e bak, Big Ben'de necə sound elə qutusmalıyım. Big Ben neydi lan? Big Ben, brat, Big Ben. Big Ben nədir? 2-di saat. 2-yə neçələr qalıb? Bıraq görək. Brat, mən bax burada saxladım, 11-dədir. Ha, vso. Ay, yaşa. Hoppa. Yox. Mənim deyim, qara getdilər. İndi nətər onlar dağılacaq. Kodi, bəsdir, az deyin. Başqa yol tapaq. Ağlamırdım. Deyinmirdim ya. Ağlamırdım ha. Hop, hop. Bilmirəm niyə, amma bu qızın kuklası xoşuma gəlir. Çox qəşəngdir. Görəsən bunların kuklalarını almaq olar? Və ya çox baha deyil ki, əsas sual. Dədələrinin qiymətini qoya bilər də, yenə bilmirsən. Mən ayaqla işləyirəm, sən qolla, gördüm. O, deyil, böyükdür. Ora gedəcəyik. Hə, düzdür, düzdür. Ora getməlisiniz. Amma o üçün bütün şey tapmacılar tapmalısınız orada. 1-2. Başa çıxsınız. İdeya. Deyil. Niyə ora sırası bizi tollamıyorsun? Hə də deyir, tez çatmalıyıq bədənlərimizə. Əsəbləşmə. Vaxt illüziyadır. Ancaq indi, kia. Başa çıxsınız. Seyirsiniz. Hər şey indi baş verir, indi. Deyir, hə, hissələdim. Sən xiyarsan, bu dəqiqə. Ey, kitab. O sfera nədir qəribə oradakı? O, mənim dostlarımdır. Bu... Özünüz başa düşməlisiniz. O mənim dostlarım deyil, o mənim dostlarım. Düzdür, özünüz başa düşməlisiniz. O mənim dostlarım. Öyle dedim də, dedim özünüz başa düşməlisiniz. Toyuqlara bax, hala. Atıq, delik, quşdur, göyərsən. Aa, uçuruq indi quşlarla. Uçurdar bilərik. Mini uçuruq. Hoppa. Fly down, fly up. Brat, sferaya gör nə qəşə şey olur. Ölürsən də biləm. Ha, deməli birimiz sola, birimiz sağa. Davay sən o birisi tərəfə. Mən də solda. Ayda, ikimiz də olmalıyıq hər ikisində. Gəlləm yanına, gəlləm yanına, dur. Nə quşa quşdur, hə? O səs səs. Necə düşün burdan? Kontrol. Yox, kontrol yox. Q. Məndə narahat olma, mən şey elədim. Nə tər düşsən? Amma ki, mən bını bastım. Bını? Bı. Amma ki, həmişə atmenə üçün nəyin basırdın? Q-nu, hə, vso. Nə bu? Ha, bu nədir indi? Baxı, mən yarıda dayandım. Deyə bilmədim. Söydün zato. Əvvəliniz. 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 Də quş, az quşda. Fuck you. Bilin də uşaqlar, videoda əgər kəsintilər varsa, deməli mağın söyüşləridir ona görə. Bilin ki, Septim xiyar söyüşlərdən qorxur. Qorxmuram da, brat, qorxmuram. Mən nə qorxum söyüşlərdən, məcələsən. Nə almaq lazımdır? Aa, bir dəqiqə, tapmacadır bu. Yaxşı! Sus bir dənə. Gözlə qoy, gəl bura şey eləyək də. Tapaq görək, nə şey istəyir bizdən bu tupoy. Keç görəm o yüzə. Gəldim, hop, hop. Hələ hətta Braid-dəki səsləri belə qoydu. Ah, ghost. Gəl qayıt, görəm, nətər qaydasın, oğraç. Dün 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 dün. Qabağa gəl, görürüm yıxılır. Ölmək istəmirəm. Bir dəqiqə, o açıldı. Bildim də, keçməliyəm o tərəfə. Klonumu qoymalıyəm orada. Sonra qayıtmalıyəm sağ salamat. Gördün? Oğraş qapını şey elədik, doladıq. Aaa! Bura bax. Yəqin ki, zaman ardıcılığıdır. Aha, sən oradan deyirsən, mən də buradan deyirəm. Aha. Qoy bir dənə baxı.
Bax, saat 5-də gözlə, bax. Birinci baxma bura. Bu nə səsdir? Bura baxma. Mən başa düşdüm məsələn. Bura baxan söyüş var, söyürəm. Bu söyüş, söyüş. Arını vur birinci. Elə eləyirəm, onsuz başa düşdüm. Elə yox. Ay sağ ol. Tak ikinci sonra gəl. Sonra quşla vur. Quşu vur. Gözlə, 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 baxma. Pişiyi vur, ayı vur sonra. Sonra iti vur. Sonra şeyi. Sonra günəşi. Günəşi. Oh, qəşəng. Brat, görürəm də özümdə. Baxma da. Kör ol, baxma. Sən lazım deyilsən. Boşa, boşanıram lazım deyilsən. Kamera baxma, baxma, bled, maraqsız olur onda. Gördünüz arada şeylədilər, bir-birindən söz mübadiləsi elədilər. O nə deyirlər hələ onun adı. Amma səhnə batdı çünki mənim gözüm görür, septem kamerasına baxa bilirəm. Hədi gözün çıxsın sənin, gözdə. O şeyin adı nə idi? Kalambur, kalambur mübadiləsi oldu arada. Nə dedilər ki, mən çox oxumadım. Brat, o şeydir. Onu tərcümə eləyə bilməyəcəm. Elə bildim, yaxşı işlədik dedi bir yerdə. Ədə yaxşı işlədik mənasında verdi, amma arada kalambur mübadiləsi getdi ki, sənin üçün vaxt tapa bilərəm, nəsə belə o tipli bir şey də. Ayda söz soxucu, soxucu sözlə. Yox, soxucu yox. Belə bəlkə də soxucudur, mən bilmirəm. Belə deyim də, onu tərcümə eləyəcək qədər ingilis dili səviyyəm yoxdur, amma ingilis dilində oxumuşam deyə şüur altı başa düşürəm nə deməkdir. Oğraşdı deyirəm. Bu nədir la? Buna bax. Bura qayıt. Nə eləməyə çalışsın Septim? Buna bax, burada niyə qırmızıdır? Canı var da. Hə, canı var, nə qayıracam canlı. Nə niyə yeməsən, söylə. Nə pox kimi girdin heçsinə. Mən onu öyrənmək istəyirəm ki, ora nəsə eləməliyəm. Aa, havada şeylər var, bax, çərkələr. Aaa, bomba. Hanı? Havaya bax. Çərkələr var havada. Nə qəşəng tema var ala. Necə atırlar? Özü buna bax şey oxşuyur, atom bombasına. Aha, sferi belə qırmaq lazımdır. Sfer qırılmadı. Qırıldı da düzdür, gedirik. Birincisi düzdür, ikincisinə gedirik. Ayda nə qədəm qarma qarışıqdır hər şey. Yox gözdə. Düş görüm. Quşu da özümüzdən aşağı. Bir şey düşəcək. Bir şey... Quşa pişik deyirəm ama. Quşa pişik deyirəm. Yox. Quşa pişik deyəsən. Yox, quş düşmədi bizdən. Mafiyadakı o gözəl söz deyirəm. Quş v zilku ni vxadil. Mafiya oynayanlar bilər. Bu arada gördün. Boş. Quş düşmədim. Mən hoppana biləm, sən yox, nətər. Bu arada Azərbaycan bayrağı. Aa, buna bax, yuxarı bax. Birinci yaşıl doğru düşməli, sonra qırmızıdır. Ayda, tələsən təndirə düşür söhbəti də. Mən tələsənəm deyə təndirə düşdüm. Azərbaycan bayrağı, brat. Ayda, fuck it. Ayda, yenə. Yaxşı. Burada uşaq başqa cürdü amma. Birinci mavidir, sonra yaşıldı. Aha. Zaman, vaxt, bled. Zaman, vaxt, bled. Sinonimlər. Keç o isə. Buna bax. Sumo. Dəyişə biləm. Sən keçməlisən. Gir maviyə. Mən. Da gec. Gec. Aha. Gezdir. Gir maviyə gezdir. Yaşıla yeləcək. Otur maviyə, otur maviyə. Davay, keçərsən yaşıla. Keç. Bıy, bağışda. Bağışda, yadımdan çıxdı. Şopalaq deyəcək sənə, səbdən. Ayda, ürəmə çox pis bir şey təxmin gəlib, deyə. Gözlə, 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 gözlə. Pissin. Sənsən, loğ. Pissinə. Davay, davay, tez, tez, tez. Ayda, tez, tez, vaxt çatmayız. Çatacıydı. Tələsən nə yiyir? Tələsən yiyib içib kef eləyir, davay. Təndirin içində. Təndirin içində, şeytanlarla. Qaytar.
Qaytar deyirəm. Qaytar yox, xiyar. Prosta vaxtında hop getməliydin. Sən kvadratları qoyursan. Davay, gəl. Elə bildim onların yeri dəyişsin. Get, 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 get. Getdin yaşla. Qırmızıdan sonra bəs? Qırmızıdan sonra indi bax. İyi, vəsə. Oh! İndi poxu nə edirəm mən? Gəl mənə kömək elə. Mən edirəm, qaytaram. Aa. Aa. Ayda indi mənim yerimdir. Gözlə, mavini qoydun. Qırmızıya qoydun. Qoy, sən gəndi olunda eləməliyəm. Davay. Qırmızıya. Gözlə, qırmızıya qoy qalsın. İndi yaşla keçir. Davay, davay, davay. Qəşək. Maladəyiz, maladəyiz. Gəl, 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 gedirik quşları vurmağa, gəl. Ey, quşlar nədir? Nədir? Quş, quş nədir? Quşların bombalamağa... Pişik vurmağa. Pişik vurmağa gedirik. Ayda, quşa pişik deyən ilk adamsan, ey, belə tanıdığım. Allah, bilmədən dedim. Bilsəm, rənglərə səhv salmaq başa düşdüm. Formaları səhv salmaq başa düşdüm. Quşla pişik ara. Nə forması amıq? Rənglə forma nə? Məsələn, mavi ilə yaşlı səhv salanlar çox olar da, elə bir də özüm. A, şey mənasında. Elə bildim, indi elədim deyəsən. Söz mənasında, söz mənasında. Elə bildim deyəsən, indi elədim, hə, hə. Yox, indi. Olur da, indi, nəyəyim? Buna bomba kimi, davay sən də at. Atdım. At axırıncı nə? Ooo, buna nə qış uçur? Oho! Zarb babat deyir. Partlayış idi. Ona bax. Oy, öldüm. Ona bax, öldüm. Bubble deyir, getdi. Aha. Salam mülük. Ha, yuxarı qaldırmaq lazımdır. Necə qaldıracaq, Mark? Yaxşı oldu. Ha, mənlikdir, mənlikdir. Nə qəşək gedir, quş, buna bax. Qaldırdım. Qəşək, əlasan. Quşa düşmədim. Mənə kameranı çöyrənmirəm birincisi. Çünki buna bax, burada bu tərəfdə yol var. Nəysə, quşsuz qaldıq.